Ça va. Bu bizim yeni bayramımızın herkes ekran karşısında. Dikkat! Muhasirsen, çılgınsan, şensen, başarılısan, yeniliği sevirsen, aktarışdasan, uğura can atırsan, ağıllısan, həyatı sevirsən, dayanmadan irəli gedirsən. Çünki sən Azərbaycanlısan. Həftə içi 5 gün saat 18:20-də Azərbaycan televiziyasında. Muhasir Azərbaycan gənci. Salam maklar və makin dostları. Xoş gördük sizi, bizi gözləyənlər, televiziyadakılar, radiodakılar, qəzetdəkilər. Dinləyicilər, izləyicilər, tamaşaçılar, tez ekran qarşısına. Mad başladı. Nə oldu, bütün media əhlin yığdı ekran qarşısına. Çünki bugün biz xəbər alanlardan və xəbər verənlərdən danışırıq. Mövzumuz əslində sualdır, kimə inanaq? Sən özün kimə inanırsan, yəni daha çox xəbəri hardan alırsan? Mən özüm ən çox televizordan alıram, çünki orada görüntü ilə çəkib göstərirlər deyə daha inancılıcı gəlir mənə. Amma mən sənə deyərdim ki, hərdən televiziyalarda da səhv yanlış məlumatlar olur. Mən özüm isə xəbəri internet portallarından alıram, yəni doğruluğuna inanıram. Elə internet portallarında da çoxlu yanlışlar olur mənə gəlir. Bəs sən özün hardan alırsan ya? Mən daha çox radioda mahnı dinləyərkən, elə orada xəbərləri verərkən dinləyirəm. Heç orada da az səhv olmur. Biz hardan alsaq da xəbəri, amma heç birimiz doğruluğuna tam əmin olmuruq. Bəli, Max dairədə şəhər sakinləri arasında sorğu keçirib və onların fikrini öyrənib. Görürsən, onları hardan alırlar məlumatları? Və eləcə də bizim ilk xəbəri hardan aldığımızı araşdırıb. Gəlin süjetə baxaq. Hər gün istər ölkəmizdə, istərsə də dünyada yüzlərlə hadisə baş verir. Təbii olaraq bu hadisələrin harda və necə baş verdiyini öyrənmək istəyirik. Bunun üçün köməyimizə nə gəlir? Əlbəttə televiziya, qəzetlər və internetdə olan xəbər portalları. Ümumiyyətlə, dünyanın bütün telekanallarında xəbərlər televiziyanın döyünən ürəyidir. Eləcə də Azərbaycanda. Ölkəmizdə ilk xəbərlər buraxılışı Azərbaycan televiziyasında 1960-cı ildən efirə getməyə başlayıb. İlk dövrdə bu veriliş günün yenilikləri adlanıb. Əkinçi qəzeti Azərbaycan dilində işıq üzü görən ilk milli qəzetdir. Hazırda ana dilimizdə yüzlərlə qəzet nəşr olunur. Hazırda ölkəmizdə elektron qəzetlərlə yanaşı xeyli sayda xəbər portalları da fəaliyyət göstərir. Maraqlıdır, görəsən informasiya əldə etmək üçün bu qədər vasitənin olduğu bir dövrdə vətəndaşlarımız xəbəri hardan alır? Ən çox xəbərləri harda izləyirsiniz? Efirdən izləyirəm, yəni kanallarımızı izləyirəm. Amma belə Facebook səhifəmizə gəldi xəbərlər. Adətən mən qəzetlərdə və televizorda izləyirəm. İnternetdə. Niyə məhz internet? Çünki internetdə ən tez xəbərlər internetdə olur ona görə. Xəbərləri hardan və necə alacağımızdan asılı olmayaraq çalışaq ki, ən doğru xəbər alaq. Fikir verdiniz, orada çoxu dedi ki, televiziyadan alırlar xəbərləri. Amma bəziləri də xəbər agentliklərindən xəbəri aldıqlarını bildirdilər. Hətta bir maq orada bildirir ki, mən internet səhifələrindən daha tez məlumat alacaq. Həqiqətən xəbər agentlikləri tez və dəqiq xəbər yayır. Bu suallarımızı isə APA Holding-in baş direktoru Füsalə Mahir qızı cavablandıracaq. Vüsalə xanım, siz gələnə kimi maqimiz deməli şəhər sakinləri arasında sorğu keçirmişdi və biz o süjəti artıq izlədik. Və orada bir dostumuz qeyd etdi ki, ən tez və dəqiq xəbəri internetdən, yəni xəbər agentliklərindən almaq olar. Bəs sizin fikriniz necədir? Doğrudan da xəbər agentlikləri ən tez və dəqiq xəbər verəndir? Bilirsiniz, burada iki məsələ var, onu gələk biz əvvəl bir-birindən ayıraq. Birinci tez xəbər vermək, ikinci dəqiq xəbər vermək. Çünki bütün tez verilən xəbərlər hələ dəqiq xəbərlər demək deyildir. Amma ümumi halda götürəndə, əgər indiyə kimi bizə jurnalistlərə, yəni müəllimləri öyrədirlərdirsə ki, xəbəri bütün rəsmi mənbələrdən dəqiqləşəndən sonra, rəsmi təsdiq olandan sonra vermək lazımdır. Amma artıq o məsələlər yəni ikinci plana keçibdir. Deyək ki, xəbər verəndə, bayaqdan biz xəbər verəndə mütləq
qarşı tərəfin mövqeyi də orada olmalı idi, rəsmi təsdiq olmalı idi, hadisə ilə bağlı təfərrüat olmalı idi, daha sonra xəbər verilirdi. İndi isə elə bir şey yoxdur, çünki sosial şəbəkələr adında bir alternativ var, belə deyək, rəqib var, hətta jurnalistlərin özünün rəqibi var. Ona görə bəzən bizim iradəmizdən asılı olmayaraq xəbər çox tez yayıla bilir. Yəni, yolda gedən bir insan, deyək ki, siz gənclərdən biri də, hər kəsdə bu dəqiqə mobil telefon var, iPadlar var, müxtəlif texnikalar var. Yolda gedən bir gənc bir hadisənin, bir ölüm hadisəsini, baş verən istənilən bir hadisəni çəkir, onu yerləşdirir Facebookda və yaxud özünün şəxsi bloqunda, şəxsi həvəskar saytında, səhifəsində yerləşdirir və bununla da artıq xəbər, belə deyək, yayılır. Məsələn, tirajlana bilir, onun 5000 dostu var, nəzərə ala ki, o 5000 dostun da 5000 dostu var hər birinin və bu cür xəbər çox tez formada yayılır. Bilir. Bu, əslində, xalq jurnalistikası anlayışıdır və o qədər də pis bir şey deyil. Cəmiyyətin xəbərlə yaşamasını aktivləşdirir. Amma bunun mənfi olan tamam başqa bir cəhət var. Bu da nədən ibarətdir? O xəbəri çəkib oraya yerləşdirən gənc jurnalistika prinsiplərindən xəbərsiz olduğu üçün və yaxud da ümumiyyətlə onun üçün jurnalistika prinsipi maraqlı olmadığı üçün ora subyektiv mövqeyini də əlavə eləyir. Deyək ki, məsələn, bir xəbəri çəkir, bir hadisəni çəkir və onun fikrincə bu hadisə hansısa bir şəxsin, hansısa bir qurumun günah ucubatından baş verib, bunu da əlavə edirir. Halbuki araşdırsan, heç elə bir şey yoxdur. Yəni, hadisə də olaydı, baş veribdir. Məsələn, mən sizə bir dənə misal çəkəcəm. Bu yaxınlarda bizim, bu yaxınlarda dediyim, yəni bir müddət öncə bizim bir keçmişi jurnalist olmuş bir həmkarımız yazdı ki, Sumqayıt şəhərində kütləvi uşaq uğurluğu və uşaqların uğurlanıb öldürülməsi məsələsi var. Və başladı jurnalistlər də, başqaları da bunu bir-biri ilə paylaşmağa. Eyni zamanda mənim də Facebook statusunda, mən Facebookda aktiv istifadəçiyim, orada paylaşdılar bu xəbəri. Və mən dərhal yazdım ki, bu nə qədər həqiqətə uyğundur. Deyək ki, bizim agentliyimiz əgər dünyanın o başında baş verən bir hadisəni bilib yazırsa, mümkün deyil ki, Bakı şəhərinin bir neçə kilometrində Sumqayıtda uşaq uğurluğu baş versin, kütləvi uşaq ölümləri baş versin, amma deyək ki, apandan bundan xəbər olmaz. Və biz dərhal götürdük, gördük ki, artıq məsələ şişib, şayələr başlayır. Azərbaycan Daxili İşlər Nazirliyinə, yerli qurumların prokurorluğa, polisə müraciət elədik. Məlum oldu ki, ümumiyyətlə belə bir şey olmayıb. Bir uşaq oğurluğu faktı olub. Əslində uşaq oğurluğu deyil, uşağın evdən getməsi, itməsi faktı olub. Daha da sonra aydınlaşıb ki, bu uşaq evdən küsüb gedib sadəcə öz qohumları gilə və bunu bir neçə saatdan sonra tapıb evə qaytarıblar. İnternet yeni nəsil texnologiyasıdır və yeni nəsil texnologiyasından gənclər istifadə edir. Yəni yeni nəsil istifadə edir. Siz də aktiv istifadəçisiniz də Facebookda və hər hansı bir sosial şəbəkələrdə. Yəni siz daha çox nə kimi statusda paylaşırsınız və yaxud da Mən çalışıram ki, ümumiyyətlə, Facebook ümumiyyətlə, belə desə, sosial şəbəkələr arasında, yəni mən bir onlayn media mütəxəssisi kimi öz aləmində sosial şəbəkələri üç qismə bölürəm. Birinci qism əyləncə statuslu şəbəkələrdir, yəni daha çox adnoklassnik buna uyğun gəlirdi. Azərbaycan cəmiyyəti ümumilikdə adnoklassnik mərhələsini bitirib. Bir neçə il əvvəl bizdə hər kəsin adnoklassnikdə demək olar ki, niki var idi və orada əyləncəyə tanışlıq xarakterli idi. İkinci Facebook mərhələsidir. Biz indi Facebook mərhələsindəyik və bu mərhələ kifayət qədər kommunikativ, insanların bir-biri ilə tanış olduğu mərhələdir. Yəni, insanlar bir-biri ilə əlaqə saxlayırlar, xəbərləşirlər, paylaşırlar. Üçüncü və daha mükəmməl, hələ ki, ortalıqda olan sosial şəbəkələr arasında daha mükəmməli Twitterdir. Twitter analitik və siyasi müzakirələrin getdiyi bir şəbəkədir, bilirsiniz. Orada isə daha çox dünyanın tanınan siyasətçiləri, elə bizim ölkəmizin də tanınan siyasətçiləri, ictimai xadimləri, siyasi adamları mesajlar verirlər və o mesajlar yerinə düşür. Yəni, türklərin bir sözü var, Twitteri salladı. Məsələn, Abdullah Gül bir mesajı ilə Twitteri salladı. Belə bir ifadə işlədilər. Məsələn, Türkiyə artıq Twitter mərhələsindədir. Türkiyə cəmiyyəti Twitter mərhələsində. Mən ona görə Twitterdə daha çox siyasi mesajlarımı paylaşıram. Facebookda isə daha çox cəmiyyətin ümumi problemləri ilə bağlı mesajlar ola bilər. Açıq deyim ki, mən orada dostluqlarıma kifayət qədər ciddi məhdudiyyət qoymuşam. Çünki bəzən bizim gəncliyin arasından elə insanlar çıxırlar ki, düzdür, bu şəbəkə insanları yaxınlaşdırır, onlayn, belə deyək, nəsillər arası fərqi götürür və bu çox yaxşı bir şeydir. Amma bəzən görürsən ki, artıq orada sənə dərs keçmək belə deyək, iddiasına düşənlər olur. Mənim də o dərsi dinləməyə vaxtım olmadığına görə yalnız tanıdığım adamları qəbul edirəm. Əslində bu Facebookun ruhuna yaddır, siz belə eləməyin. Facebook yeni dostluqlar sayəsidir. Çox sadəcə olaraq, dediyim ki, vaxt məhdudiyyəti üzündən mən ümumiyyətlə orada kommunikativ vasitə kimi istifadə edəmirəm. Daha çox mesajlarımı paylaşıram ki, o da sonradan çox tez-tez xəbərə çevrilə bilir. Biz bayaq bir məsələyə siz toxundunuz ki, sosial şəbəkələrdə yanlış məlumatın yayılması. Bu yaxınlarda dəyən bu bir ay ərzində bir məlumat yayılmış ki, cəbhədə
neçə post alındı, neçə post verildi. Halbuki bu yanlış məlumatdır və bir çox əsgərdə övladı olan valideynlərin narahatçılığına, qohumların narahatçılığına səbəb oldu və bu sonda yanlış məlumat kimi oldu. Siz bunun qarşısını almaq üçün yəqin ki, nəsə tədbir görmüşdünüz. Mən həmin vaxtda elə məhz Facebookda bir statusda paylaşmışdım. Çünki orada mənə çoxlu yazırlardı, bizim əməkdaşlarımıza yazırlardı ki, burada belə xəbərlər yayılır, başqa saytlar bunu götürüb buradan xəbər edirlər. Siz niyə bizə cəfədən məlumatlar vermirsiniz? Mən o zaman da Facebookda açıb baxsanız görərsiniz, mənim orada statusum yayılıb ki, və sonradan onu da xəbərə çevirdi bəzi saytlar ki, biz Azərbaycan Silahlı Qüvvələrinin rəhbərliyinin rəsmi icazəsi ilə verilməyən heç bir xəbəri yazmayacağıq. Mən yenə də o fikirdəyəm. Cəbhə döyüşmək üçündür, cəbhə oradan xəbər ötürmək üçün deyil. Bu müharibənin bir hissəsi ordu ilə gedir sərhədlərimizdə. Azərbaycanın kifayət qədər güclü, qüdrətli bir ordusu var və bizim sərhədlərimizi layiqincə qoruyur. İkinci hissəsi isə internetdə, virtual sərhədlərimizdə gedir və onu qorumaq da bizim, ən çox da sizin, yəni bayaq da qeyd elədiyim kimi, bu yeni nəsil texnologiyasından istifadə edən gənclərin yeni nəslin üzərinə düşür. Cənab Prezidentin də bəyanatı var, bununla bağlı çıxışı var. Azərbaycanın dövlət məmurları da dəfələrlə bildiriblər ki, Azərbaycanda internet azaddır və azad olaraq da davam eləyəcək. Bu çox yaxşı bir bəyanatdır, bu çox demokratik bir bəyanatdır və mən əslində sizin bu verilişinizdən və görürəm ki, gənclərdir və kütlə də kontentdə yəqin ki, gənclərdir. Ondan istifadə edib, həm də bir müraciət eləmək istəyirəm ki, bu bəyanatdan da sui-istifadə eləmək lazım deyil. Özünüz xəbərləri hardan alırsınız və APA-da yerləşdirilən xəbərlərin doğruluğu necə yoxlanılır? Biz xəbərləri alırıq təbii ki, rəsmi qurumlardan, konkret şəxslərdən, yəni söhbət gedir, rəsmi qurum deyəndə söhbət ancaq dövlət qurumundan getmir. Yəni biz xəbərlərimizi yalnız jurnalistlərimiz vasitəsilə işləyirik, onların peşəkarlığına əmin olub, sınaqdan keçirib işə qəbul elədiyimiz jurnalistlər vasitəsilə işləyirik və APA-nın xəbərlərində hər zaman qarşı tərəf var. Və yəqin bunun nəticəsidir ki, APA bəlkə də bu Azərbaycan mətbuatı tarixində çox az hallardan biridir. 8 ildə APA fəaliyyət göstərir, özəl bir şirkətdir və bu günə kimi bizim holdingimiz bir dəfə də olsun məhkəmə iddiası ilə qarşılaşmayıbdır. Yəni bu faktın özü göstərir ki, biz bu məlumatları son dərəcə qarşı tərəfin mövqeyini gözləyərək veririk və biz heç vaxt heç bir məlumatı yalnız bir mənbədən dəqiqləşdirmirik. Ümumiyyətlə bu ola bilməz. Məlumat ən azı bir neçə mənbədən dəyəkləşməlidir. Söhbətimiz məncə yetərə qədər rəsmi oldu. Yəni, mən şəxsi həyatdan yenə sual vermək istəyirəm. Yəni, siz dostlarınızla boş vaxtlarınızı, istirahat vaxtlarınızı necə dəyərləndirirsiniz? Açıq deyim ki, sizə ki, boş vaxt məsələsi çox ciddi məsələdir. O, məndə demək olar ki, çox az olur. İlin bir neçə günü hesablana bilər. Və boş vaxtım olanda daha çox çalışıram, onu qızma ayırım. Qızımla bir yerdə keçirdim, çünki onun da ehtiyacı var, kifayət gedir mənə və olanda biz gedirik, xaricə gedirik, çünki onun nənəsi gəlir, xaricdə yaşayır, ora gedirik ki, onların da saranı görməyə haqqı var. Xaric demişkən, bizim ələbi bir sualımız var ki, xaricdəkilərlə siz bizimkilər, gəncimizi, bizim maqlarımızı necə qiymətləndirirsiniz, yəni fərqlərimiz və oxşarlıqlarımız var? Əlbəttə ki, mən hesab edirəm ki, bir çox ölkələrin, yəni xarici ölkələrin gənclərindən fərqli olaraq Azərbaycan gənclərinin əsas müsbət xüsusiyyəti ondan ibarətdir ki, onlar təhsillidirlər. Məsələn, baxın, biz getsək qonşu ölkələrinə ad çəkmək istəmirəm, bir çox xarici ölkələri paytaxt başa düşdü, əsas meqapolisləri anladı. Amma siz bölgələrə getdikcə görəcəksiniz ki, bölgələrdə gənclərin böyük hissəsi təhsilsizdirlər və yaxud da onların təhsili aşağı təhsil, yəni orta təhsilindən məsələni bitiriblər. Amma Azərbaycanda çox az gənc var ki, ali təhsil almaq istəməsin. Mən universitetə daxil olanda mənim babam riyaziyyat müəllimi idi, ölkənin əməkdar müəllimlərindən biri idi və ona qaçıb bizdə məndən kiçiklər təbrik eləmək, göz aydınlığı vermək istəyəndə ki, Vüsalə universitetə daxil olub, heç belə təəccüblənmədən dedi ki, evdə diploma olmayan Vüsalə idi, getdi özünə diploma var. Yəni bu bizdə bir standartdır. Bilirsiniz, bu bizdə bir standartdır. Bu çox müsbət aldı bizim gəncliyimizdə. Eyni zamanda bizim gənclərimiz sözün həqiqi mənasında çox ciddi etiket anlayışına sahibdirlər. Məsələn, bir çox ölkələrdə gedirsiniz və görürsünüz gənclərin davranışlarını, qeyri-standart davranışlarını. Bizim ölkəmizdə bu məsələyə, düzdür, müəyyən mənalarda rast gəlmək olur deməyək ki, hamı idealdır, amma söhbət biz hər şeydən danışanda nisbi böyük çoxluğu nəzərdə tutulur. Böyük çoxluğumuz buna əməl eləyir. Bizim ölkəmizdə hələ də insanlarımızda, gənclərimizdə qonaqpərvərlik ənənəsi qalıb. Məsələn, bəzən danışılır, deyilir. Yəni, ola bilər böyüklər hər zaman deyirlər ki, gənclər belə. Bizə də deyiblər, bizdən əvvəlkilər də deyib, sonra da deyəcəklər, siz də böyüyəndə o birilərə
deyəcəksiniz ki, biz belə edirik, siz belə deyilsiniz. Bu ənənəvi bir danmaq metodudur. Amma məsələn mən bu Eurovision müsabiqəsi ərəfəsində çox ciddi monitorinq apara bildim özüm üçün və gördüm ki, bizim gənclərimizdə də o eyni qonaqpərvərlik, evimizə gələn insanlara isti münasibət göstərmək ənənələri qalıb. Bu çox müsbət bir şeydir. Yəni öz gənclərimizə bağlı. Amma əlbəttə mən istəyərdim ki, bizim gənclərimiz də digər ölkələrin gəncləri kimi biraz xəyalpərvər olsunlar. Bəzi gənclərimiz var, onları görəndə adamın ürəyi sıxılır. Çox standartdılar. Standartdılar. O standartlıq getsin. Bəli, pessimistlər, bir çox şeylərə qara baxan gənclərimiz var. Dediyim kimi çox yaxşıdır ki, gənclərini artırsınlar. Artırsınlar. Biraz standartları dağıtsınlar. Gəncliyin gözəlliyi ondadır ki, o stereotipsizdir. Gəncliyin gözəlliyi ondadır ki, o hər şey gözü qaradır, kompleksizdir. Bizim gəncliyimizin çox işıqlı bir yolu var, çox yaxşı bir perspektivli bir yolu var. Çünki onun başının üstündə ən azından özünün bayrağı var, onun öz sərhədləri olan bir dövləti var və onun əlində Azərbaycan Respublikasının pasportu var. Yəni onun özünə məxsus vəsiqəsi var. Bundan gözəl məncə heç bir şey ola bilməz. Biraz bizdən də böyüklərlə söhbət eləyəndə insan hiss eləyir ki, biz bəlkə gözümüzü açıb bunu görmüşük, amma bu böyük nemətdir. Onun qədrini bilirsiniz. Çox məşğul insansınız. Təşəkkür edirik gəldiyinizə görə və suallarımızı cavablandırdığınıza görə. Sağ olun. Mən də sizə təşəkkür edirəm və uğur arzulayıram. Çox sağ olun. Xəyal etsən, elə bütün gələn qonaqlara bu sualı mütləq versən ki, harada istirahat edirsiniz, harada əylənirsiniz? Bəs sən özün harada istirahat edirsən? Yəni ki, sizin yanınızda istirahat eləmədim 100% idi. Adətən uşaqlarla nə bilim, günün altında velosiped sürürük və s. Bu kimi əyləncə növbə. Bizim yanımızda istirahat eləmir, amma günün altında istirahat eləmizdən asılı olmayaraq gərək gözlərimizi günəş şüalarından qoruyaq. Bunun üçün isə köməyimizə hər zaman gün eynəkləri gəlir. Xüsusən deyəsən, gün eynəklərindən istifadə eləmirsən. Edirəm, az edirəm. Çünki mən özüm optikanı istifadə elədiyimə görə çox ehtiyac qalmır. Elə Maq Rəhmanda eynəklərlə bağlı bir araşdırma aparıb, gəlin dəvə imic rubrikasına buna baxaq. Aha. Gün ərzində bizi izləyən günəş şüaları gözlərimizə kifayət qədər zərərli təsir göstərir. Gözlərimizi qorumağın ən yaxşı yolu isə əlbəttə ki, günəş eynəkləridir. Eynək alarkən bir neçə xüsusiyyətlərinə diqqət yetirməliyik. Gün eynəyi alarkən, təbii ki, seçərkən bunu üzünüzə daha çox yaraşmağından əlavə həm onun yüngüllüyünə, rahatlığına və düzgün oturuşuna fikir vermək təbii ki, lazımdır ki, bu sizin həm gözünüzü, həm göz ətrafı toxumaları günəş şüalarından maksimum dərəcədə qorunmalıdır. Əlvan rəngli günəş şüşələrindən uzaqlaşmaq lazımdır. Belə ki, əlvan rənglər günəş şüşəsini daha çox özünə qəlb edir və düz birbaşa toxlu qışaya ötürdüyünə görə daha neytral rənglərdən istifadə etmək lazımdır. Eynəklərin tarixinə nəzər saldıqda belə aydın olur ki, günəş olandan və insan günəş şüalarından təsirlənəndən ilk ibtidai eynəklər yaranıb. Bunlar şəffaf yarpaqlar, şüşə qırıntıları, xüsusi hazırlanmış nazik saxsı parçalarından ibarət olub. Eynəklərin bugünkü istifadə olunan vəziyyətinə ən yaxın şəklinin ingilis alimi və filosofu Roger Bacon tərəfindən hazırlandığı qeyd edilir. İlk qədim eynəklər dairəvi və girdə formasında olurdu. Sonralar isə eynəklərin müxtəlif formaları ortaya çıxdı. İlk əvvəllər hazırlanan eynəklər əllə tutulur və longnetta adlanırdı. Daha sonra kəpənək adlanan eynəklər bir qədər də inkişaf etdirilərək burunun üzərində yerləşdirilirdi. Monokl adlanan və bir gözdə göz əzələləri ilə sıxılaraq istifadə kimi mərhələləri keçən eynək 1727-ci ildə Londonda Edward Schuyler tərəfindən hazırki vəziyyətinə gəlib çatdı. Təyinatına görə eynəklər müxtəlif olur. Optik, gün eynəkləri, üzgüçülük üçün, sürücü eynəkləri, yüksək müdafiəli eynəklər, xameleon eynəklər, şaxtaçılar üçün eynəklər, 3D eynəkləri və s. Baxın, necə yaraşacaq? Ən çox şüşələrinə fikir verirəm. Başqa bir də görünüşünə təbii ki. Kən birinci fikir verdiyim şey onun yaraşmasıdır. İkincisi də gözə olan qulluğu. Qiymətinə o qədər önəm vermirəm. Sadəcə olaraq birinci növbədə yaraşır, yaraşmır. Gözlərimizi qorumaq istəyərkən onlara daha da artıq zərər verməmək üçün isə mütləq mütəxəssis rəyindən istifadə etməliyik. Rəhman sujetdə gənclərə sual verdi ki, eynəyə alanda nəyə fikir verirsiniz? Mən həmin sualı sizə vermək istəyirəm. Mən daha çox yaraşıb yaraşmadığına fikir verirəm. Yəni başqa şeylərə o qədər fikir verirəm. Elə mən də prinsip etibarına elə fikir verirəm, amma ki eynək alarkən mütləq mütəxəssislərlə məsləhətləşmək lazımdır. Əks təqdirdə, yəni biz öz gözümüzə xeyir eləmək istəyərkən ziyan da vura bilərik düzdür. Keçən verilişlərimizdə biz bacarıqlı və istedadlı gənclərimizi çəkib göstərmişik.
Bəli, biz bu missiyamıza yenə də sadiq qalaraq sizə bacarıqlı gənclərə tanış edəcəyik. Elə maqımız Nailə də bizi çox bacarıqlı bir maqla tanış edəcək. Odur ki, rubrikaya baxaq. Meyvə və tərəvəzlər içində balqabaq, yemiş və qarpızın öz yeri var. Sən demə, tərkibi vitaminlərlə zəngin olan bu qida məhsulları tək sağlamlığa deyil, həm də incəsənətə xidmət edə bilir. Adətən təsviri sənət nümunələrinə kətan, kağız, ağac və dəmir üzərində rast gəlirik. Qəhrəmanım Orxan Əzizovsa öz rəsimlərini balqabaq, yemiş və qarpızın üzərinə həkk edir. Rəssamlıqla uşaqlıqda məşğulam, amma imanlı bu işlərdə 2 il olar. Birdən-birə günə gəldi ki, belə bir şeylər eləmək olar. Daha sonra dekorativ işlər elədim, çəkdim, düzəltdim belə. Çubuqlarla, budaqlarla, yarpaqlarla daha canlı görsəndə işlər. Çox danışmağa xoşlamır, amma əlləri bir dəqiqə belə olsun dayanmır. Çox az bir zamanda sözün həqiqi mənasında insanı heyrətləndirən əsərlər yaradır. Balqabaq, yemiş və qarpızları sənət nümunəsinə çevirmək üçün Orxana bir neçə saat kifayətdir. İşə baxır, bir saatdan yuxarı olur, ondan tez olur. Ona elə ki, bunlar su verir, kəsdikdən sonra suyu çıxır, biraz rəngləmək çətin olur. Amma alınır. Bizim ləzzətlə yediyimiz tərəvəzləri Orxan əsl rəsm əsərinə çevirir. Orxanın dediyinə görə ilk əsərlər o qədər də uğurlu alınmayıb, lakin ruhdan düşməyib, işini təkmilləşdirib və bugün yaratdığı əsərləri əsl peşəkar səviyyəyə çatdırıb. Maraqlıdır ki, Orxan əsərlərini yaradarkən nə hazırlayacağını əvvəlcədən planlaşdırmır. Əsərlər işə başladıqdan sonra sanki öz-özünə yaranır. Möhtəşəm idi, əla idi, hətta söz tapmıram deməyə. Balqabaqdan o cür gözəl əsər yatmaq, yəni möcudə. Mən həmin o balqabağın adı Spider balqabaq qoyuram və həmçinin maqımız adı çıxmış balqabağın adını sözün əsli mənasını təmizə çıxarım. Bəli, sən zarafatlarından qalmasan olmaz da, nə işin var balqabağla? Sözün əsli mənası çox gözəl əsərlər idi. Düzdür, amma bütün gözəlliklər müvəqqətidir. Filosof Paris, filosof Paris, filosofluq eləmə. Sən dinən mənə görüm, at sürməklə ara necədir? At sürməklə alım əladır. Çünki kəndə gedəndə də hər dəfə mən at sürürəm, əmim gedin atını. Çox qəşəng hissə keçirəm. Atın adı necədir? Mən olmuşam. Mişkadır. Mişka Paris. Həm də o ad ümumiyyətlə bizim kəndimizdə çox populyardır. Bütün atların adı Mişkadır. Və bizim könülümüz də həmçinin at sürməklə bağlı, idman rubrikamızda at sürməklə bağlı bir sujet hazırlayıb. Baxa. Qədim dövrlərdən at minik vasitəsi kimi əvəzsiz nəqliyyat rolunu oynayırdı. Atçılığın idman növü kimi tarixi də qədimdir. Eramızdan əvvəl 684-cü ildə atla cıdıra çıxmaq olimpiadanın proqramına daxil edilib. Hazırda dünyada 200-dən çox at cinsi mövcuddur. Atçılıq yarışmaları isə əsl mübarizə meydanıdır. Hər at yarış atı ola bilməz. Bu həm cinslə bağlıdır, həm atın yaşı ilə əlaqədardır, həm də atın nəsli ilə əlaqədardır. Əsasən, balacalıqdan götürüb öyrətsən ki, ana bətnində olduğu müddətdən ona qulluq gücdə olunmalıdır, anaya qulluq gücdə olunmalıdır ki, ondan doğulan bala yaxşı iştirak eləsin cıdır yarışlarında. Azərbaycanda gənclərin atlara marağı çox yüksək səviyyədədir, mənə hətta sevindirir. Son illər Azərbaycanda atçılıq idman növünə maraq artıb. Hazırda Bakıda bir neçə klubun fəaliyyət göstərməsi də ölkəmizdə idmanın bu növünün inkişafından xəbər verir. Bu idman növünün genişlənməsi yüksək keyfiyyətli atların yetişdirilməsini tələb edir. Amma əsas məsələ atlarla dil tapmağı bacarmaqdır.
Atlara əsas odur ki, bir heyvan kimi yox, dost kimi davranmaq lazımdır. Vaxtında onun yeməyini vermək, qulluq eləmək, vaxtı-vaxtında gəzdirmək lazımdır. Mən atla sanki söhbət edirəm, onunla dərdləşirəm. Belə deyək ki, o hər kişniyəndə elə bilirəm ki, ondan sualımın cavabını alıram. Əslində çoxlarımız at ömək arzusunda oluruq. Mənim də bugün bu arzum gerçəkləşdi. Atalarımız da yaxşı deyil, at muraddır. Siz də hər arzu və muradınıza çatasınız. Könüllə afərin, çünki mən hiss elədim onun səsindən ki, atın üstündə qorxa-qorxa çıxmışdı. Bir də orada bir hadisə baş vermişdi, bizim rejissorumuzu at vurmuşdu. Ona görə mütləq diqqətli olun orada. Həmin o rejissordansa bugünə kimi xəbər yoxdur. Qızlar, bəs indi danışırız, artıq maqin efir vaxtı sonra çatır, sağollaşın. Təkliflərinizi, iradlarınızı. Çəkə bildiyiniz bütün maraqlı videoları bizə göndərin. Maqin mahnısı haqda düşünmək isə unutmayın, bizə mahnı bəstəlib göndərin. Hələlik!